Rusyalı politolog Vasili Kalpaşov, Ermənistan prezidentinin Azərbaycanla sərhədlərin delimitasiyası üzrə komissiyaların işi ilə bağlı əsasnamənin imzalaması ilə bağlı xəbəri Alpa News nəşrinə şərh edib. Ekspertin fikrincə Ermənistanın Avropa Birliyinə, ondan sonra isə NATO-ya qəbul olunması üçün Paşinyan sərhəd məsələsini bir dəfəlik bağlanmalıdır. Paşinyanın Azərbaycana istədiyi hər hansı bir güzəştə getməkdən başqa çarəsi yoxdur. Bu güzəştlər həm də Azərbaycanın xeyrinə əhəmiyyətli ərazi dəyişiklikləri ilə nəticələnə bilər. Bu səbəbdən Ermənistan cəmiyyətində qızıq təbii ki, daha da böyüyə bilər. Amma başa düşmək lazımdır ki, Azərbaycanda isə niyə bu qədər azdır, daha çox almalıyıq, daha çox götürməliyik sualı ilə qızıq yarana bilər. Və məncə söhbət Rusiya diplomatiyasının özünü necə aparacağı və Moskvanın Azərbaycana hansı garantiyalar verəcəyidir ki, o az şey tələb etsin və təvəzzükar nəticə ilə kifayətlənsin. Amma Azərbaycan çox şey götürə bilər. Yəni, Azərbaycan nəinki bəzi kətləri, hətta istəsə bütövlükdə rayonları da götürə bilər. Paşinyana isə bu sərhəd məsələsi bir dəfəlik bağlamaq lazımdır ki, Ermənistan daha sonra Avropa İttifaqına, ondan sonra isə NATO-ya qəbul oluna bilsin, deyə Koltaşov bildirib. Ermənistan güzəşdə getməyə bilməz, yoxsa Rusiyaya üz tutmalı, Rusiyada hansısa həqiqi dostluq müqaviləsi bağlamalı, və Azərbaycana real təminat və real təzyiq göstərməlidir. Paşinyan çox vektorlu siyasətçi olduğu üçün bunu edə bilməz. Yəni, o bir fiqurla özününkü ilə bütün istiqamətlərdə hərəkət edir və nəticədə təbii ki, daha çox yönü qərbədir. Rusiya isə bunu bəyənə bilməz. Amma Azərbaycan üçün bu yenə də asan oldu. Çünki qərb Ermənistan üçün döyüşməyəcək. Necə ki, Ukrayna uğrunda döyüşmədi. Doğrudan mı siz düşünürsünüz ki, qərb Ermənistan üçün vuruşacaq? Bundan əlavə, qərbin bir hissəsi artıq Ermənistana qarşı münaqişədə iştirak edən NATO üzvü olan Türkiyədir, deyə Kaltaşov fikirlərini yekunlaşdırdı.